Dini və mədəni köklərlərin bir-birinə bağlı olan Azərbaycanla Birləşmiş Ərəb Əmirlikləri arasında münasibətlərin yüksələn xətt üzrə inkişaf etməsi məmnunluq doğurur. Bu barədə isə prezident Əliyevin Birləşmiş Ərəb Əmirliklərinin prezidenti Əli Həzrət Şeyx Mühammad bin Zayəd Əlnəhyana təbrik məktubunda bildirilib. Məktubda qeyd olunub ki, qarşılıqlı etimad və dəstəyə əsaslanan dövlətlərarası əlaqələrimiz gündən-gündə daha da möhkəmlənir, tərəfdaşlığımızın əhatə dairəsi genişlənir. Bu yaxınlarda ölkənizin Masdar şirkəti tərəfindən tikilən və Regionda ən böyük günəş elektrik stansiyası olan Qara Dağ günəş elektrik stansiyasının rəsmi açılışı qardaşlıq əlaqələrimizin önvəbəti bariz təzahürüdür, Azərbaycan prezidenti vurğulayıb.